Herkese salam. Musiqi nəzəriyyəsi fənnindən dərslərimizə qaldığımız yerdən davam edirik. Bugün artıq yeni bölməyə keçid alırıq, septakorlar bölməsinə. Biz əslində yeni bölmə deyil, bölmənin davamı kimidir. Bölmənin ikinci hissəsi kimi bölməmiz akorlar bölməsidir. Akorlara başlayanda mən də demişdim ki, musiqidə iki akor növündən istifadə olunur. Üç səsli akorlar, yəni üç səsin tersiyer adla qurularaq birlikdə və arıcıl səslənməsi, bir də septakorlar, yəni dörd səsin birlikdə və arıcıl qurularaq səslənməsi. Üç səslərlə tanış olduq, tam başa düşdük onları. Major, minor, artırılmış, əksildilmiş üç səslər, bir də əsas və köməkçi üç səslərlə onların dönmələri ilə tanış olduq. Artıq septakorlara keçirik. Septakorlar nədir? Dörd səsin tersiyerlərlə qurularaq birlikdə və arıcıl səslənməsinə septakord deyilir. Dərsimiz olacaq dominant septakord. Deməli, septakordun dörd növündən istifadə olunur. Dominant septakord, aparıcı pillə septakord, ikinci və yeddinci pillə septakordlar. Hər biri ilə tanış olacağıq. Bunlardan mənə görə ən geniş mövzu dominant septakord mövzusudur. Dominant septakord nədir? Ümumiyyətlə, dominant septakord 5-ci pillədən qurulur. Sayırıq 1, 2, 3, 4, 5. Sol notudur 5-ci pillə. 5-ci pilləmizin adı nə idi? Dominanta. Bu dominanta pilləsi idi. İndi fikirləşin. Əgər 5-ci pillədən qurulursa, ümumiyyətlə bu niyə dominant septakordun adı niyə dominant septakorddur? Çünki dominanta pilləsindən qurulur. Dominant septakorddan dominanta pilləsindən qurulduğuna görə septakord sözü də akorun birinci və axırıncı səsi septima intervalını təşkil edir. Ona görə septakorddur. Yəni dominant 5-ci pilləyə görə, septakord da septima intervalına görə dominant septakord yaranmış olur. D 7 kimi işarələnir. D yəni indeksində 7. İnterval tərkibi böyük tersiya, kiçik tersiya və kiçik tersiyadan ibarətdir. Bunları toplayanda dominant septakord yəni D7 əmələ gəlmiş olur. Dissonans intervaldır, amma elə şərtlər qoyulacaq ki, qabağımıza. Biz mütləq ona həll etməliyik konsonansları. O mövzuya gələcəyik. İndi dominant septakordun dönmələri ilə tanış olaq. Tanış olmazdan əvvəl bir şey sizə deyim mən. Üç səslərlə keçəndə nə idi? Prima, tersiya, kvinta ilə tanış olduq. Bax, ən aşağıda verilib sizə not çətirində, onu deyirəm. İndi isə üzərinə septimanı da əlavə edirik. Septimanı da hardan götürürük? Birinci və sonuncu səsi septimanı təşkil edir. Buna görə septimanı da əlavə edirik və 4 olur. Deməli, bir dənə də piano duyğusayaq, sonra keçək dönmələrə. Necə qururduq bu üç səsləri? Üç səsini quranda bir pillə çalırdıq, birini buraxırdıq, keçirdik obusuna. Yenə də birini buraxıb keçirdik obusuna. Belə qururduq. İndi də ümumiyyətlə akoru quranda bir pillə buraxırıq da. 4 səslini də quranda belə eləyəcəyik. Bax, bu 3 səslidir. Bir dənə pillə buraxırıq bunu. Bir dənə qoyuruq sonra. Çalırıq. Bu oldu 4 səsli akor. Anladınız da yəqin. Bir pillə çalırıq, birini buraxırıq. Bunu çalırıq, bunu buraxırıq, bunu çalırıq, bunu buraxırıq, bunu da çalırıq. Oldu 4 səsli akor. Belə qururuq. Dominant septakordun özündən başqa 3 dönməsi vardır. Dominant kvint sekst akord, dominant ters kvart akord və dominant sekund akord. Dominant kvint sekst akord D 65 kimi yazılır. D hərfi indeksində 65. Natural major və harmonik minorun 7-ci pilləsindən qurulur. İnterval tərkibi kiçik tersiya, böyük sekunda intervalını təşkil edir. Bu D65, yəni dominant kvint sekst akordu əmələ gətirir. Bunların da hər birinə aid dərslərimiz olacaq təbii ki. Dominant ters kvart akord ikinci dönməmizdir. D hərfi indeksində 43 kimi yazılır. İndeks yəqin birisidə, aşağısında 43 yazılır, yəni o məna deməkdir. İkinci pillədən qurulur. Kiçik tersiya, böyük tersiya və böyük tersiyadan ibarətdir interval tərkibi. Bir də var sonuncu, üçüncü dönmə dominant sekund akord. Dominant sekund akord D hərfi indeksində 2 kimi yazılır. 4-cü pillədən qurulur. Böyük tersiya və kiçik tersiya isə onun interval tərkibini əmələ gətirir. İndi artıq kanallıqdan qurmaya baxaq.
Demişdik ki dominant septakord 5-ci pillədən qurulur. 5-ci pilləmiz sol notudur. Soldan quranda. İndi mən izah edəcəm asan üsulla. Sol notunu tapdıq. Soldan sonra la gəlir. Akord quranda nə edirdik? Bir pilləni buraxırdıq. La'nı buraxırıq. La'dan sonra si gəlir. Si'ni çalırıq. Si'dən sonra do gəlir. Do'nu buraxırıq. Re'ni çalırıq. Re'dən sonra mi gəlir. Mi'ni buraxıb fa'nı çalırıq. Bu quruluşdur. Natamam tonika üç səslisindən həll olunur. Necə həll olunacaq? Deyəcəksiniz ki, baxın bu 5-ci pillə deyil sol notu. 5-dən qurduq da bunu biz. 5-ci pillədən qurulur dominant septakord. Bu sabit pillədir də, çünki sabit olmalıdır axı birincisi. Bəs niyə həll olunmalıdır? Niyə həll tələb edir? Çünki bu dominant septakordun özünə xas olan bir xüsusiyyətdir ki, dominant septakord dissonans intervaldır. İndi nə edəcəyik? Sol 5-ci pillədir. La, si sonra 7-ci pillədir. Bir də əsas biz nə edəcəyik? Sol dediyimiz kimi sabitdir, elə deyil. İndi keçirik si notuna. Si notu birinci səsi həll olunacaq. Natamam tonika üç səsinə. Tonika üç səsi necə yazılır? T indeksində 53, bir də ki üzərində n yazılır da. T53 də tonika üç səslisi. Deməli, bu sol olduğu kimi qalır. Buna toxunmuruq. Buraxıram hətta bunu. Deməli, si 7-ci pillədir. Bir dəqiqə. Aha. Si'miz 7-ci pillədir. 7-ci pilləmiz keçəcək həll olunanda birinci səsə, yəni yanındakı səsə. Yanındakı da do notudur. Alındı bizə do. Fa notu var. Fa notu. Bayaq çalmışdıq ha. Sol, si, re, fa. Bunun natamam tonika üç səsini həll etdik. Sol atırıq solu, atırıq deməyək indi. Yəni sol bir əhəmiyyət daşımır. Bu da həldə iştirak eləməyəcək. Si keçdi həll zamanı birinci pilləyə, səsə 7-ci pillə idi si notu. Birinciyə keçir, do'dur birincidə. İndi bu fa'nı da re'də toxunmuruq. Fa'nı da ki 4-cü pilləyə düşür fa. O da ki 3-cü səsə doğru həll olunur. Mi'yə. Nə alınacaq? Mi, do, do, do. Bu bizim tanallıqdan qurmamız idi. Mi, do, do, do. İndi isə biz dominant septakordu səsdən quracağıq. Səsdən qurmada nə edirik? Dəqiqə, bunu nizamlayayım mən keçək başdan. Sizə sual verir ki, do notundan dominant septakord qurun. Normal do, deyir bundan dominant septakord qurun. Bu nə deməkdir? Bu o mənaya gəlir ki, bu do notu hansısa bir tanallığın, qammanın 5-ci pilləsidir. Çünki əgər sizə deyir ki, dominant septakordun do notundan dominant septakord qurun, do'dan qurun. Deməli dominant septakordun başlanğıcı do notudur. Yəni do'dan quracaqsınız da, do'dan başlayacaqsınız. Biz də demişdik ki, dominant septakordun başlanğıcı 5-ci pillə olmalıdır. Deməli do 5-ci pillədir. Yəni do notu hər hansı bir qammanın, tonallığın 5-ci pilləsidir. Do 5-cidirsə, yanında 6, 7. Elə deyil. Buradan tapa bilərsiniz siz bunu. Amma mən sizə belə başa düşməyəcəksiniz. İzah edeyim necə. Bax, belə olacaq. Böyükdür. Bayaq yadımızda salaq biz görək bu dominant septakordun interval tərkibi. Böyük tersiya, kiçik tersiya, kiçik tersiya. İndi edirik bunu. Böyük tersiya çalırıq dominant septakorddan. Doğrudan mi'yə gedir. Bu böyük tersiya. Mi. Mi'dən sonra kiçik. Soldan si bemola. Bu da kiçik tersiya. Bu nədir? Bu o deməkdir ki, yəni deməli buradan bir artıq cavab çıxır ki, fa major və fa minor qammasının 5-ci pilləsidir do notu. Deməli do notu həm fa majorun, həm də fa minor qammasının 5-ci pilləsidir.
qurduq da. Do'dan mi'yə böyük tersiya çaldıq. Mi'dən solə kiçik tersiya, soldan da ki si bemolə kiçik tersiya. Bunu edəndən sonra biz görürük ki, yəni bu işarələr hardaydı? Fa majorla fa minordaydı da. Deməli, bu do notu fa major və fa minor qammasının 5-ci pilləsidir. İndi biz fa minor və fa major qammasına baxacağıq bunu. Fa major qammasına baxaq. Do, mi, sol, si bemol. Do, mi, sol, si bemol. Bu almışıq biz bunu. Bu bizdədir. Həll edəndə 5-ci pilləmiz 1-ci pilləyə. Mi notumuz da 1-ci pilləyə. Sol notumuz da 1-ci pilləyə həll olunacaq. Bax 5-ci pillə 1-ci pilləyə həll olunacaq. Mi notumuz da 1-ci pilləyə həll olunacaq. Sol notumuz da 1-ci pilləyə həll olunacaq. Yəni hər zaman görürsünüz də bunu elə həll olunur. Si bemol da ki 4-cü pilləyə düşür da, 4-cüdür. O da 3-cüyə gələcəkdir. Bu qədər. Alınır, nə alınır? Bu deməli getdi 3-cüyə. Deməli buradan düşür la notuna. La'ya düşür. İndi quruluş necə olacaq? La, fa, fa, fa. Bu qədər. Bu qədər sadə. Başdan bir dənə deyim. Do, mi, sol, si bemol idi. Biz bunu həll etdik. Tamam. Tonik ölçüsünə alındı. La, fa, fa, fa. Bu qədər. İndi bunun fa minoruna keçək. Əslində əksi olacaq da bunun. Fa minorda ki mi 7-ci pillədir. Yəni bu 5-cidirsə donudur. 6 re notudur. 7-ci pilləyə mi düşür də əlbəttə ki. Mən burada çalanda nə deyəcəm? Do, mi bekar, sol, si bemol. Do, mi bekar, sol, si bemol. Bu qədər. Niyə mi bekar elədim mən burada? Çünki minora deyirik də. Deyərsiniz ki, niyə də fa diyez olmadı da? Buna görə. Mən burada götürdüm, minor elədim. Çünki bizə hər hansı bir işarə verilməyib, diyez dediyim oldu verilməyib. Ona görə hələ yəni mol deyirik də birbaşa. Fa minor deyirik, birbaşa deyirik. Çünki bizə işarə verilməyib. Diyez yoxdur. Ona görə. Fa diyez minor qamması da. Yəni yoxdur, belə ola bilməz. Mi notumuz dediyimiz kimi 7-ci pillədir. Mi'ni mən bekar elədim çünki işarə yoxdur da yanında. Do, mi bekar, sol, si bemol. Həll edək. Həll olunma zamanı la bemoldan istifadə edəcəyik. La bemol, fa, fa, fa. La bemol, fa, fa, fa. Tamam. Tonika 3 həssəsinə həll olanda la bemol, fa, fa, fa alınacaq. Bir də başdan eləyək. Do, mi bemol, sol. Yox. Səhv dedim, üzrlü sayın. Do, mi bekar, sol, si bemol. La bemol, fa, fa, fa. Qarşınızdakı cədvəl dominant septakordun dönmələrinin həm özünün, həm dönmələrinin quruluş formudur və həm həll olunduğu necə həll olunur, həm quruluşunun formuludur dediyim kimi, həm də burada tanalığı necə tapırıq odur. Deməli, dominant septakordu bugün keçdim mən. Bunların hamısını izah eləmişəm. 5-ci pillədən qurulur, tamam tonik ölçüsünə həll olunur. Quruluş formulu deməli, böyük tersiya, kiçik tersiyadır. Bir də tanalığıdakı yəni izah elədim də, geniş izahla verdim sizə. Qaldı ki, dominant kvint seks akord, dominant ters kvart akord və dominant sekund akord. Bu mövzuları da ki, artıq gələn dərslərimizdə, yəni hər həftə bir dəfə dərs paylaşıram da, 3 həftə izah edəcəm bunları, yəni. Hər həftə bir mövzunu izah edib paylaşacağam. Bunun üçün narahat olmayın, çünki onların da özünə xas xüsusiyyətləri var, səsdən qurulmaları var. Elə biri 7-ci pillədən, biri 4-cü, biri 2-ci pillədən qurulur. Dominant septakord kimi də deyirlər.
Bu mövzu dərin bir mövzu idi. Əgər başa düşmədiyiniz bir məqam olarsa, hissə olarsa və yaxud da sizi maraqlandıran bir sual olarsa, fərqi yoxdur hansı mövzudan. Rəy bölməsinə yazın, mən cavablandıracağam. Bugünkü dərsimiz bu qədər. Ümid edirəm dərsi və videonu bəyəndiniz. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı, videoya like atmağı, bildirişləri açıq saxlamağı unutmayın. Sağ olun.